iki dəfə məktub yazmışam, məktubuma cavab gəlib ki, götürəcəyik. Amma ortada heç bir şey yox. Yayda isti də, toqların altında bu yolun qırağında yaşayıram. İşte də suyun içində. Kanalımıza müraciət edən vətəndaş Sveta Mahmudova bildirir ki, Böyük Şor qəsəbəsində yaşayır. Yaşadığı ev yayda isti, qışda isə çox soyuq olur. Vətəndaş yaşayış şəraiti ilə bağlı aidiyyatı qurumlara müraciət etdiyini, lakin nəticə görmədiyini bildirir. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara və imkanlı şəxslərə müraciət edir. O, ona yardım edilməsini və evlə təmin olunmasını xahiş edir. Xahiş edirəm mümkün dərəcəsində. Mənə yardım edəsiniz. Mən bu evdə yaşayıram. Böyüşür 4-cü tresin darkarxanası. İki dəfə məktub yazmışam. Məktubuma cavab gəlib ki, götürəcəyik. Amma ortada heç bir şey yox. Yayda isti də, toqların altında bu yolun qırağında yaşayıram. İşte də suyun içində. Mümkün dərəcəsində bu videoya baxanlardan mənə yardım etməsini istəyirəm. Bu şəraitdə də yaşayıram. Çox vaxt burada qalmaq mümkün olmur, mümkün dərəcəsində bu videoya baxanlardan mənə yardım etməsini istəyirdim.